Dostum, xalq qırılır, amma tox da var. Deyirsən yazma düz, hələ vaxta var. Şahlıq var İlhamın 100 il canında, çün hürən tulası çoxdur yanında. Millisi olmayan parlamanında neçə vələduzuna neçə saxta var. Deyirsən yazma düz, hələ vaxta var. Deyəsən hardasa yeyib doymusan, qıçını qıçının üstə qoymusan. Vallah sən kefdəsən ya da uyumusan, içində yanvardan qalma şaxta var. Deyirsən yazma düz, hələ vaxta var. Süfrəndə yoxdursa qaymağın, ətin, bu il olmadısa gələn il çətin. Dili də kəsilib sanki millətin, Allaha and olsun gendə, axda var. Deyirsən yazma düz, hələ vaxta var. 40 ildir belinə almısan çulu, belin yağır olub ay Məmmədqulu. Yoxdur marşruta cibdə yol pulu, amma məmurlarda təzə yax da var. Deyirsən yazma düz, hələ vaxta var. Motala dönmüsən səbir yeməkdən, əllərin qabardır vetsiz əməkdən, ölmüsən sədrinə lider deməkdən, ağzından qan gəlir, yerdə laxta var. Deyirsən yazma dost, hələ vaxta var. Məni əzənləri əzə bilmirəm. Yalan misraları düzə bilmirəm. Dözürsən, mən bədbəxt dözə bilmirəm. Borçallar demiş, ha səy baxta var. Deyirsən yazma dost, hələ baxta var. Müftə iş yerində dəvə yağlana, kabab istəmədik eşşək dağlana. Axmaq başım yoxdur mıxda bağlana. Örüşdə sənin tək dana mıxda var. Deyirsən yazma dök hələ vaxta var. Mənə deyirsən ki, vəsf eylə gülü, güllər də hərləmir saxta bülbülü. Sənin partiyanın sədri Maygülü, orada sən qarışıq neçə lox da var. Deyirsən yazma düz hələ vaxta var. Nöyt ölkəsində sönübdü ocaq. Yeməyə heç nə yox, boşdur qab-qacaq. Mirzənin qafası şükür cağ-bacaq. Sənin də qafanda quru taxta var. Deyirsən yazma düz, hələ vaxta var. Svoliç necə yazmayım?